salam olsun. Amin. Allahımız Quranda buyurur ki, ibadət vaxtı gözəl paltarlarınızı geyinin. Gözəl, təmiz və udoblu da gözəl. Yəni, nədir udoblu? Rahat da, yəni. Paltarlar geymək. Hansını az toxunmasın? O Kəbədə kişilər, Məkkədə daha doğrusu, hər ziyarətində necə geyinirlər o? Həm bütpərəst, geyim deyil o, pitəyə oxşuyur. Ay sağlamaya, ağ, belə indiyski paltar kimi. Elə qadınlar axı kişilərin, məsələn, məndə hamı da elədir, nə? Çoxunda elədir. Kişilərin sinəsinə baxanda orada nəsə, orada bilinir, olmaz axı. Şəhvət yaranır, tutaq ki, yaranmadı. Sonra yaranır axı əslində. Sonra o paltar deyil axı. O paltarda küçədə gəzir. Allah deyir, gözəl paltarlarınızı geyinin. Yəni o paltardır. Demək olar ki, hamamda əvvələ sitələr vardı, onları olmaz axı. Olmaz. Olmaz. Olmaz.